Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Zabrat Məhəmmədli yolunda ucuz qiymətə qupçalı 3 otaqlı həyət evi satışa çıxıb. Qazı, suyu, işığı çəkilib və daimidir. Həyətinə maşın daxil olur, sənəd torban qupçası var, evə qupçalmaq da mümkündür. Qiyməti 50 min manatdır, real alıcılara da indirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Daxil olaq evə. Evdə aboy işi, bir də çölün fasad rəngi qalıb. Onlar da tamamlanıb, hazır veriləcək. Qiymətin bir daha qeyd edeyim, 50 min manatdır. Real alıcılara da indirim olunacaq. Ev haqqında əlavə hər hansı bir sualınız olsa, səhifəmizdə əlaqə nömrəsi qeyd olunub, əlaqə saxlayıb. Gəlib baxa bilərsiniz.